Sabah bir də anklav mövzusu var. Dövlət başçısı da bu yaxınlarda qeyd elədi ki, Ermənistan anklavlar daxil olmaqla Azərbaycan ərazi bütövlüyünü tanıyır. Amma biz Ermənistan tərəfi bu əraziləri Azərbaycana vermək niyyətində deyil. Bu baxımdan növbəti görüşlərdə anklav məsələsi gündəm olacaq. Mən düşünürəm, sabahki görüşdə də bu məsələ müzakirə predmeti olacaq. Çünki anklavlar birbaşa olaraq 91-ci ilə qədər də yəni Azərbaycan ərazisiydi. Ona görə də yəni Ermənistan üstəlik Nikol Paşinyanı özü də etiraf edir ki, məhz əgər xatırlayırsınızsə, demək onları Ermənistanın parlamentinə çıxışı zamanında Ermənistan başnazir vurğulamışdı ki, həmin ərazilər yəni Qazax istiqamətində olan ərazilər, o anklavlar məhz Azərbaycan ərazisi olmuşdur. Yeri gəlmişdən sadəcə olaraq bir kənara çıxıb, həmin dövrdə yəni bu 80-ci illərdə, 70-ci illərdə Nikol Paşinyan İcivanda demək təhsil alan dövrünə düşürdü. Onu xatırlayırdı ki, yəni oradakı hadisələr, o ərazilər necə Ermənistanın təsiri altına keçib, anklavlar yaranıb və s. Bunu Nikol Paşinyan özü şəxsi belə deyir, real həyatda da özü yaxşı bilir. Bu mənada bundan boyun qaçıra bilməz, inkar edə bilməz. Ona görə də Azərbaycan dövlət başçısını və ümumiyyətlə Azərbaycan diplomatiyasının tələbi ki, həmin anklavlar demək Azərbaycana qaytarılsın. Azərbaycanın sərhəd yəni bölgələr ki, var ki, Ermənistan tərəfindən zəbt olunub, işğal olub, onlar Azərbaycana təhvil verilsin. Bu məsələ həmişə gündəmdə olub və sabah düşünürəm ki, bu məsələ qaldırılacaq.